Xaçmaz rayonunda 11 yaşlı uşağı maşın vuraraq öldürüb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, sentyabrın 21-də saat 15 radələrində rayonun Mirzə Məmməd Qışlaq kəndi ərazisində Abşeron rayon sakini C.S. və idarə etdiyi Toyota markalı avtomobillə velosiped sürən kənd sakini 11 yaşlı Bahəddin Səfərəliyevi vurub. Nəticədə xəsarətlə xəstəxanaya yerləşdirilən uşaq orada ölüb. Faktla bağlı Xaçmaz rayon polis şöbəsi tərəfindən araşdırma aparılır.